Mayın 29-unda Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Məhkəmə vəkil Osman Kazımovun Azad Həsənovun cinayət işinin xitam verilməsi ilə bağlı vəsadətini təmin etmək və iclas təxirə salıb. Növbəti iclas avqustun 5-də olacaq. Osman Kazımov bildirib ki, vəsadət müzakirə olunarkən onun və Azad Həsənovun fikri öyrənilməyib. Bu, müdafiə hüququnun pozulmasıdır. Bu, onunla bağlıdır ki, məhkəmə çaşbaş vəziyyətdədir. Hansı qərar verəcəklərini bilmirlər. Bu il mayın 7-sində Bakı Baş Polis İdarəsinin qeydiyyat kitabçasından çıxarış məhkəməyə təqdim olunması ilə bağlı məhkəmə qərarına polis idarəsi hələ də cavab verməyib, deyə Osman Kazımov bildirib. Müsavat başqanı Arif Hacılı məhkəmənin qəsdən uzadıldığını bildirib. O qeyd edib ki, Azad Həsənov heç bir cinayət törətməyib. O, Müsavat Partiyasının üzvü olduğu Azadlıqlar Hüquqi Dövlət Qurulması uğrunda mübarizə apardığına görə həbs edilib. Azad Həsənov heç bir cinayət törətməyib. O, Müsavat Partiyasının üzvü olduğu üçün hakimiyyəti tənqid etdiyi üçün ölkədə hüquqi dövlət demokratik cəmiyyət qurulması uğrunda mübarizə apardığı üçün həbsdədir və biz də onun həbsdən azad olunmasına çalışırıq. Bu istiqamətdə fəaliyyətimizi davam etdiririk. İstər Azərbaycanda, istər bütün dünyada Azad Həsənovun məsələsi ilə bağlı ciddi məlumatlar yayılıb. Beynəlxalq birlikdə digər siyasi məhbuslar kimi Azad Həsənovun da dərhal azadlığa buraxılmasını tələb edib. Azad Həsənov və bütün digər günahsız olaraq həbs olunan siyasi məhbuslar azad olunana kimi mübarizəmiz davam edir. Məhkəmə iclasından sonra bir qrup fəal Qış Parkında Azad Həsənova azadlıq, siyasi məhbuslara azadlıq şüarı altında etiraz aksiyası keçirib. Fəallar həmçinin azadlıq, istefa, siyasi məhbuslara azadlıq şüarları səsləndirərək park boyu bir neçə yüz metr irəliləyiblər. Bu zaman polis müdaxilə edib, şüarları cırıb və bir neçə fəal saxlanılıb. Bizi kamçı sen.
İyulun 24 axşam saatlarında təlim məşq uçuşları keçirən zaman Xəzər dənizinə düşən Hərbi Hava Qüvvələrinin Mi-29 təyyarəsinin düşdüyü ərazi müəyyənləşib. Bunu açıqlamasında politoloq Qabil Hüseynli deyib, o bildirib ki, Mi-29 təyyarəsi və onun pilotu polkovnik leytenant Rəşad Atakişiyevin axtarışları istiqamətində işlər aparılır. Axtarışlar hər tərəflə aparılır. Fövqəladə Hallar Nazirliyi Azərbaycan Hərbi Hava Qüvvələri Dövlət Sərhəd Xidmətinin heyəti axtarışlar aparır. Artıq Mi-29 təyyarəsinin düşdüyü ərazi müəyyənləşib. Dünən və bugün axtarış istiqamətində işlər sürətləndirilib. Əvvəlki günlər küləkli hava şəraitinə görə dənizin dalğalı olması səbəbindən axtarışlara çətinlik yaradıb. Qabil Hüseynli axtarışlara Müdafiə Naziri general-polkovnik Zakir Həsənov şəxsən nəzarət etdiyini deyib. Qeyd edək ki, Qabil Hüseynli sözü gedən təyyarənin pilotu polkovnik leytenant Rəşad Atakişiyevin qaynatasıdır. Sürücülərin sürət həddini keçməsinin və bir sıra qayda pozuntularının qarşısını almaq məqsədi ilə yol patrul xidməti avtomobilləri maketi Azərbaycanın bütün avtomobil yollarında tətbiq olunacaq. Bunu Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kəmran Əliyev deyib. Onun sözlərinə görə, maketlərin düzülməsi yol hərəkətinin təhlükəsizliyinin təmin olunması üçündür. Şöbə rəisi maketlərin sayı və onların quraşdırıldığı yerlərdən xəbərdar olanlara müraciət edib. Stat. Biz maketlərin quraşdırılacağı yerlərin dəqiq ünvanını açıqlaya bilmərik, çünki maketlərin sayı və qoyulduqları yerlərin adının açıqlanması onun əhəmiyyətini itirir. Ona görə də maketlərin sayını bilən və onların qurlaşdırıldıqları yerlərinin adlarını bilən media nümayəndələri bunu ictimailəşdirməməlidir. Bu, kiməsə yaxşılıq etmək demək deyil. Maketlərin yeri və sayını ictimailəşdirmək əslində sürücülərə o maketlərin quraşdırıldığı ərazidə qayda pozmağa şərait yaradacaq. Statın sonu. Kəmran Əliyev vurğulayıb ki, sürücülərin ərazidə bir-birinə marqat etməklə yepayaq avtomobillərinin olması ilə bağlı yanlış yaxud doğru məlumat ötürməsi yol hərəkətinin təhlükəsizliyinin təmin olunmasına xidmət edir. Zirə qəsəbəsində qatar taksini vurub. İlkin məlumata görə hadisə nəticəsində 4 nəfər xəsarət alıb. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə təcili yardıma çağırış 12:44-də gəlib. Hadisə yerinə 5 briqada cəlb olunub. Qəza nəticəsində ağır yaralı olan 22 yaşlı qız qapalı kəllə beyin travması yuxarı ətrafların sınığı diaqnozu ilə xəstəxanaya daxil olub. 20 yaşlı oğlan qapalı kəllə beyin travması alıb. Hər iki xəstə 3 sayılı şəhər xəstəxanasına aparılıb. Daha bir yaralı 38 yaşlı kişiyə sol qolun sıyrılmış yarası diaqnozu ilə yerində yardım edilib. 33 yaşlı kişiyə sol çiyinin və sol baldır travması ilə yerində yardım edildikdən sonra hospitalizasiyadan imtina edilib. Azərbaycan-Ermənistan dövlət sərhədində təmas xəttində yerləşən dövlət sərhəd xidmətinin sərhəd döyüş mövqeylərinə qarşı düşmən tərəfinin təxribatları davam etməkdədir. Məlumata görə 2019-cu il 28 iyul tarixində gecə saat 10 radələrində döyüş mövqeylərimiz və arxa istiqamətdə hərəkətdə olan hərbi nəqliyyat vasitələrimiz düşmən tərəfindən növbəti dəfə atəşə tutulub. Düşmən snayperləri tərəfindən açılmış güllələr üzərində hərbi tibbi yardım sözləri yazılmış və Qızıl aypara nişanının təsviri olan UAZ markalı avtomobilə dəyib. Düşmən snayperlərinin atəş nöqtələri cavab atəşi ilə susdurulub. Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov və digərlərinin cinayət işi üzrə məhkəmə prosesi davam edir. Hakim Faiq Gəniyevin sədrliyi ilə keçirilən prosesdə prokuror çıxış edib. Dövlət ittihamçısı Cahangir Hacıyevin əvvəlki cəzası ilə birlikdə qəti olaraq 17 il, sabiq deputat Dünyamin Xəlilovun isə əvvəlki cəzası ilə toplamaqla qəti olaraq 15 il, 9 ay müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Prokuror təqsirləndirilən şəxslərdən İsmail Hidayətzadəyə isə 6 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilməsini istəyib. Bu işdə adına şirkət açılan və bu yolla da bankdan milyonlarla manatın çıxarılmasına şərait yaradan digər təqsirləndirilənlər Cəmal Həsənov, Sərxan Rəsulov, Natiq İmanov və digərləri barəsində isə şərti cəza təyin edilməsi istənilib. Məhkəmə iclası davam etdirilir.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 29-unda Fransanın İqtisadiyyat və Maliyyə Naziri Bruno Le Maire-in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Fransaya ötən ilki uğurlu səfərini məmnunluqla xatırlayan İlham Əliyev Fransa Prezidenti Emmanuel Macron ilə keçirilən səmərəli müzakirələri Azərbaycanla Fransa arasında tərəfdaşlıq əlaqələrinin inkişafına xitam edən amil kimi dəyərləndirib. Prezident İlham Əliyev iqtisadi əməkdaşlığımızın uğurla inkişaf etdiyini bildirərək, bu baxımdan biznes əlaqələrinin və biznes nümayəndələrinin qarşılıqlı səfərlərinin önəmini qeyd edib. Prezident fransız şirkətlərinin Azərbaycandakı səmərəli fəaliyyətini qeyd edərək, onların sayının artmasından məmnunluğunu ifadə edib.